Salam əziz izləyicilərim. 2021-ci ilin sentyabr ayının 6-sına olan bürclər haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatı xatırladım ki, YouTube kanalımda bürclər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar bu gün yeni işlərə başlamaq üçün uğurlu bir gün yaşayacaqlar. Səhər saatlarından iki müxtəlif iş təklifi ala bilərsiniz, hər ikisini də qəbul etməyə dəyər. Bu işlər sizə bir qədər az gəlir gətirsə də, amma bir müddətlik büdcənizi təmin edəcək. Günorta saatlarında və günün ikinci yarısına doğru isə ətrafınızdakı insanlarla mübahisələrdən uzaq durmağa çalışın. Əgər mübahisələr yaranarsa, bilin ki, bunun səbəbkarı və təqsirkarı sizsiniz. Axşam saatlarına doğru isə kariyeranızla bağlı yeni planlar quracağınız görünür ki, vasitəçi insanlardan istifadə etməməyə çalışın. Gecə saatlarında isə çox da işləyib özünüzü yormağa dəyməz. Onsuz ki, əldə etmək istədiklərinizi əvvəlcədən əldə etmişsiniz. Eyni işlərin üstündə bir qədər də can qoymağa dəyməz. Gecə saatlarını sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayıra bilsəniz daha yaxşı olar. Buğa bürcü. Buğalar bugün daha çox istirahətə vaxt ayırmalıdırlar. Elə səhər saatlarından başlayaraq gördüyünüz işlər bir o qədər də mənfəət gətirməyəcək. Hətta kariyeranızla bağlı atdığınız addımlar da sizə peşmançılıq gətirəcək. Çalışın ki, ətrafınızdakı insanlarla mübahisələrdən və münaqişələrdən qaçasınız. Əks təqdirdə günün ikinci yarısında özünüzü həddən artıq əsəbi və narahat hiss edəcəksiniz. Odur ki, bugün işlərə vaxt ayırmasanız, istirahətə vaxt ayırsanız, daha yaxşı olar. Ən azından zəhmətiniz boşa getməz. Axşam saatlarına doğru isə sevgi münasibətləri üçün daha uğurlu zamandır. Gecə saatlarında növbəti günlər üçün yeni işlərinizi planlaşdıra bilsəniz, daha yaxşı olar. Əkizlər bürcü. Əkizlər bugün daha çox səfərlərlə bağlı bir gün yaşayacaqlar. Elə günün birinci yarısında səhər saatlarından başlayaraq işlə bağlı başqa məkana səfər edəcəyiniz görünür. Həmin məkanda gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Çalışın ki, işlərinizi elə səhər saatlarında tamamlayasınız. Günorta və günün ikinci yarısına doğru isə sevdiyiniz insanlara vaxt ayırmağa çalışın. Əks təqdirdə onlara qarşı laqeyd davranmağınızdan şikayətlənəcəklər. Axşam saatlarına doğru isə kariyeranızla bağlı yeni addımlar ata bilərsiniz. Gecə saatları sevgi məsələləri üçün daha uğurlu zamandır. Xərçəng bürcü. Xərçənglər bugün daha çox kariyeralarında yeni addım atmağa çalışacaqlar. Səhər saatlarından başlayaraq qurduğunuz planlar demək olar ki, bir qədər puça çıxacaq. Bununla bağlı çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr və münaqişələr yaratmayasınız. Əks halda günün birinci yarısı demək olar ki, tamamilə boş-boşuna keçəcək. Günün ikinci yarısında isə xərclərinizin bir qədər çoxalacağı görünür. Ancaq çalışın ki, kariyera ilə bağlı bugün çox da pul xərcləməyəsiniz. Axşam saatlarına doğru isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Sevdiyiniz insanla olan münasibətlərinizi daha yüksək səviyyəyə gətirə bilərsiniz. Gecə saatlarında günün yığılıb qalmış işlərini tamamlasanız daha yaxşı olar. Şir bürcü. Şirlər bugün daha çox maddi məsələlərin həlli ilə məşğul olacaqlar. Günün birinci yarısında 3 müxtəlif istiqamətdə pul xərcləməli olacaqsınız ki, demək olar ki, bu da sizi tamamilə pulsuz qoyacaq. Günorta saatlarında iki yeni təklif ala bilərsiniz, həmin təklifləri qəbul etməyə dəyər. Həmin təkliflər sizə bir qədər gəlir gətirə bilər. Düzdür, bugün xərclədiyiniz pulların yerini tam şəkildə doldura bilməsəniz də, ancaq müəyyən qədər büdcənizdə artım edə bilərsiniz. Axşam saatlarına doğru isə kariyera ilə bağlı yeni addımlar atmağa dəyməz. Əks təqdirdə gecə saatlarında özünüzü əsəbi və gərgin hiss edəcəksiniz. Qız bürcü. Qızlar bugün daha çox maddi problemlərlə üzləşəcəklər. Ümumiyyətlə, son gündə maddi problemlərinizin bir qədər artdığı görünür. Səhər saatlarından başlayaraq xərcləriniz bir qədər çoxalacaq. Həm də günün birinci yarısında əsəbləriniz də yerində olmayacaq. Günorta saatlarında isə
yeni işlərə başlaya bilərsiniz ki, həmin işlər sizə həm kariyerada yüksəliş, həm də bir qədər də maddi gəlir gətirə bilər. Gün ikinci yarısına doğru kariyera ilə bağlı uğurlu şans əldə edə bilərsiniz ki, həmin şanslara öz ideyalarınızı da əlavə edə bilsəniz, daha çox uğur qazanarsınız. Axşam saatları sevgi məsələləri üçün daha uğurlu zamandır. Gecə saatlarında isə növbət günlərin maddi məsələlərini planlaşdıra bilsəniz, daha yaxşı olar. Tərəzi bürcü. Tərəzilər bugün daha çox əvvəldən yığılıb qalmış borcların həlli ilə məşğul olacaqlar. Səhər saatlarında həmin borcların ardınca gedəcəyiniz görünür. Ümumiyyətlə, günün birinci yarısında görəcəyiniz işlər sizi daha çox yoracaq. Günorta saatlarına doğru isə kariyera ilə bağlı yeni planlar quracaqsınız, ancaq vasitəçi insanlardan istifadə etməməyə çalışın. Onsuz ki, vasitəçi insanlar sizin xeyrinizə işləmir. Günorta saatları və günün ikinci yarısına doğru isə sevgi məsələləri üçün daha uğurlu zamandır ki, bugün yeni tanışlıqlar da ola bilər ki, sonu sevgi məsələlərinə qədər gedib çıxa bilər. Axşam saatlarında kariyeranızla bağlı yeni planlar qura bilərsiniz. Gecə saatlarında isə bütçənizdə artım etmək üçün növbəti günlərin maddi gəlirlərini planlaşdıra bilsəniz daha yaxşı olar. Əqrəb bürcü. Əqrəblər bugün daha çox maddi məsələlərin həlli ilə məşğul olacaqlar. Elə səhər saatlarından başlayaraq maddi problemlərin ardınca qaçacağınız görünür. Günün birinci yarısında aldığınız təklifləri də qəbul edə bilərsiniz. Həm də günün birinci yarısında köhnə sevgilinizlə münasibətlərin qaydasına düşəcəyi görünür. Günorta saatlarında görəcəyiniz işlər sizi daha çox yoracaq. Ümumiyyətlə, işləriniz axşam saatlarına qədər davam edəcəyi görünür. İşlər sizi yorsa da, bir o qədər də məhsuldar gün olacaq. Zəhmətinizin bəhrəsini görəcəksiniz. Olur ki, narahat olmağa dəyməz, həvəslə işləməyə çalışın. Günorta və axşam saatlarında isə kariyeranızla bağlı yeni planlar quracaqsınız. Əgər həmin planları düzgün şəkildə qura bilsəniz, növbəti günlərdə həmin planları həyata keçirə biləcəksiniz. Oxatan bürcü. Oxatanlar bugün daha çox büdcələrinə nəzarət etməlidirlər. Günün birinci yarısında xərclərinizin bir qədər çoxalacağı görünür. Həm də günün birinci yarısında demək olar ki, nə qədər vaxt sərf eləsəniz də və zəhmət çəksəniz də, büdcənizdə artım əldə edə bilməyəcəksiniz. Günorta saatlarında çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr və münaqişələr yaratmayasınız. Əsasən də pul üstündə mübahisələr etməyə dəyməz. Günorta saatlarında və günün ikinci yarısına doğru gördüyünüz işlər sizi daha çox yoracaq. Çalışın ki, işlərinizi axşam saatlarına qədər tamamlayasınız. Axşam və gecə saatları isə gəzintilər üçün daha uğurlu zamandır. Sevdiyiniz insanlarla birlikdə gəzintiyə çıxa bilsəniz, daha yaxşı olar. Oğlaq bürcü. Oğlaqlar bugün daha çox sevgi ilə bağlı uğurlu bir gün yaşayacaqlar. Ancaq maddi məsələlər özünü çox önə verəcək. Səhər saatlarından başlayaraq xərclərinizin bir qədər çoxalacağı görünür. Günün birinci yarısında gördüyünüz işlər isə sizi daha çox yoracaq. Çalışın ki, bugün kariyera ilə bağlı pul xərcləməyəsiniz. Günün ikinci yarısı isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Odur ki, fürsətdən istifadə edib sevdiyiniz insanla birlikdə xoş anlar yaşamağa çalışın. Bugün daha çox sevgiyə vaxt ayırsanız, demək olar ki, istədiyiniz hər şeyi əldə edə biləcəksiniz. Gecə saatlarında isə kariyeranızın növbət günləri üçün yeni adımlarını planlaşdıra bilsəniz, daha yaxşı olar. Dolça bürcü. Dolçalar bugün daha çox səhhətlərinə diqqət yetirməlidirlər. Səhər saatlarından başlayaraq, əsasən də əsəbləriniz yerində olmayacaq. Bununla bağlı ətrafınızdakı insanlarla, demək olar ki, münaqişələr və müharibələr yaradacaqsınız. Günorta saatlarında işlə bağlı başqa məkana üst tutacağınız görünür ki, həmin məkanlarda da işləriniz o qədər də yaxşı getməyəcək. Həmin məkanlarda gecə saatlarına qədər əlləşəcəyiniz görünür. Ancaq demək olar ki, heç nə əldə edə bilməyəcəksiniz. Ümumiyyətlə, bugün kariyera ilə bağlı yeni addımlar atmağın vaxtı deyil. Odur ki, özünüzü çox da yormağa dəyməz. Gecə saatlarında bir qədər gəzintiyə çıxa bilsəniz, bu sizdə xoş ovqat yaradar. Balıqlar bürcü.
Balıqlar bugün daha çox iş və sevgi məsələsi ilə bağlı uğurlu bir gün yaşayacaqlar. Elə səhər saatlarından başlayaraq öz ideyalarınızı həyata keçirə biləcəksiniz. Ola bilsin ki, ideyalarınızla bağlı xərcləriniz bir qədər çox çıxsın, ancaq narahat olmağa dəyməz. Günorta saatlarında işlə bağlı başqa məkana üz tutacağınız görünür ki, həmin məkanlarda gördüyünüz işlər sizi daha çox yoracaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Axşam saatlarına doğru isə sevgi məsələləri üçün daha uğurlu zamandır. Çalışın ki, sevgidə yaşadığınız xoş anların sonunu mübahisələrə gətirib çıxarmayasınız. Odur ki, əsasən də sözlərinizə və zarafatlarınıza diqqətlə yanaşmağa çalışın. Əziz izləyicilərim, büdcələr haqqında bugünlük proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.